Rusiyada Buryatiya Respublikasının şimalında Angara aviyyəşirkətinə mənsub An-24 sərnişin təyyarəsi dəzəyiniş edib. Hadisə zamanı pilotların ikisi də ölüb, daha 7 nəfər xəsarət alıb. Yanovski bildirir ki, bu barədə Respublika rəhbərinin mətbuat katibi Aleksey Fişev məlumat yayıb. Onun sözlərinə əsasən təyyarədəki 42 nəfər böyük və bir uşaq xilas edilib. Təyyarə bugün səhər saatlarında Nijneyanqarskdan Ulan-Ude-yə uçmaq üçün havaya qalxıb. Bir qədər sonra onun mühərriklərindən birində nasazlıq yaranıb, Peyat hava limanına qayıtmaq qərarına gəlib. İlkin məlumata görə təyyarə eniş edərkən uçuş yerinə xəttinə 100 metr kənara çıxıb və təmizləyici qurğuların binası ilə toquşub. Nəticədə təyyarə alışıb deyə Fişev bildirib.